cennetim karada, zinetim karada, nevbele görürsen sevgi basmasın. Sizi Qarabağda Şuşadan salamlayıram. Şuşa. Hal-hazırda Şuşada Yuxarı Göhbərağa məscidindəyik. Buradan Şuşa şəhərini çox gözəl panoramı var, görmək olur şəhəri. Qalada başqadır sevginin dadı. Qalada başqadır sevginin dadı. Burada olmaq heç də Avropada və yaxud da hansısa bir xarici ölkədə olmaqdan pis deyil. Əksinə daha qürurludur, daha məsuliyyətlidir, daha gözəl hisslərdir. Təbii ki, Azərbaycanın mədəniyyət paytaxtı Şuşada olub, dahi Üzeyir bəyin evini ziyarət etməmək qeyri-mümkündür. Üzeyir bəyin yazdığı əsərlərin unudulmaz ifaçısı Bülbülün də evində oldu. Hüsnün gözəl ayətləri sevgili canan. Şuşanın tək incisi, Xurşudbanu Natəvanın sarayını görmək, gəzdiyi xan bağını gəzmək, Natəvan bulağına baş çəkmək də qismətimdə var imiş. Məni kimdir sevən, bica qərənfil. Həmişə videolarda gördüyüm Vaqifin məqbərəsini indi özüm canlı-canlı çəkirəm. Bir vaxtlar əl çatmaz kimi görünən, həyatım boyu görməyə can atdığım Şuşamın indi tən mərkəzində dayanmışam. Qəribə hisslər yaşayıram, amma bunları sizə çatdıra bilmirəm. Çünki bu hissləri yaşamaq üçün siz özünüz gərək Şuşaya gələsiniz.